Türkiyə prezidenti Rəcəb Tayip Ərdoğanın Azərbaycanla rəsmi səfəri iyunun 16-sında başa çatıb hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı Heydər Əliyev beynəlxalq hava limanında Türkiyə prezidentinin şərəfinə fəxri qaraqavul düzülüb. Rəcəb Tayip Ərdoğanı və xanımı Əminə Ərdoğanı hava limanında baş nazirin birinci müavini Yaqub Əyyubov, xarici işlər nazirinin müavini Xəlif Xəlifov və digər rəsmi şəxslər yola salıblar.